Qaçar şəhərinin tabeliyində olan Qayakənd kəndi şəhərə yaxın ərazidə yerləşsə də, burada bir sıra sosial problemlər yaşanır. Qaz problemindən tutmuş, kənddə olan körpünün qəzalı vəziyyətə düşməsinə kimi. Bələdiyyə sədri isə yaxın vaxtlarda problemlərin həllini tapacağı qənaətindədir. Bölgə müxbirimiz Aytəkin Alxaslının sücreti baqdadır. Qazımız yoxdur, qazımız yoxdur. Hər gün belə vəziyyətəyik biz. Qazı yoxdur. Yaşayış yoxdur da biz üçün, yaşayış yoxdur. 75 yaşlı Ağabikə Bayramova kimi Qayakəndin bir çox sakinləri də yaşayış şəraitlərinin dözülməzliyindən giləylənir. Onların sözlərinə görə, kəndin yarı hissəsində qaz olsa da, yaşadıqları məhəlləyə hələ də qaz xətti çəkilməyib. Yanacaq kimi istifadə etmək üçün sakinlər öz meyvə ağaclarını belə qırmaq məcburiyyətində qalıb. Qadın kişi fərqi yoxdur. Qaz olmadı, odun olmadı, qadın da kişinin dalını üçün bidirir. Meşələrdə hal yoxdur, meşələr də gülməli gündədir, pis gündədir. 2011-ci ildə Azəriqaz İctimai Birinə ünvanladı və neft şirkətinə ünvanladığı məktublar göstərmişdir ki, 2013-cü ildə Qaykənd kəndində hansı ki qaz olmayan məhəlləyə qaz çəkiləcəkdir. Ondan sonra 15-ci ildə gəldi bu quru vəd kimi kağızda qaldı. Qazla yanaşı kəndə stasionar telefon xəttinin çəkilməməsi də sakinlərin yaşamını çətinləşdirir. Telefon vəbşə yoxdur. Heç doğulduğum gündən də telefon yoxdur. Nə internet var 21-ci əsrdə. Kənddəki körpünün qəzalı vəziyyəti də diqqətimizdən qaçmadı. Sadalanan problemlərin həlli ilə bağlı ilk növbədə Azərqazın yerli nümayəndəsi Azər Abbasovdan cavab almaq istəsək də buna nail ola bilmədik. Xaçmaz regional qaz istismarı sahəsindənsə bildirdilər ki, Qayakəndə qaz çəkilişi onların səlahiyyətində deyil. Sakinlər gərək podratçı təşkilatlara müraciət etsinlər. Rayon Telekommunikasiya Qovşağından və Qusar Şəhər Bələdiyyəsindən isə səslənən problemlərə kamera önündə mövqe ala bildik. Qayakənd kəndə daxil olmaq 15-ə yaxın kənd gələn ildə həm telefonlaşdırılacaq və əhalinin elektron xidmətlərinə əl çatanlığı təmin olunacaqdır. İndi köhnə körpüdür, düzdür. Orada biraz qaynaq işləri aparılmalıdır. Bu, yaxın zamanlarda o yüz həllini tapacaqdır. Qusar İcra Hakimiyyətindən isə məlumat verildi ki, Qayakənd kəndinin qaz olmayan hissəsinin qazlaşdırılması üçün podratçı təşkilatlarla danışıqlar aparılır.